Salam əziz dostlar, Kanal 13-ün efirində Xalqla Bir Arada proqramı yenidən sizin qarşınızdadır. Canlı yayınımız artıq başladı. Xahiş edirik ki, yayınımıza başlamamışdan öncə bizim yayınımızı maksimum bəyənəsiniz, paylaşasınız və kanalımıza abunə olasınız. Dəyərli izləyicilərimiz, gündəmimiz yenidən zəngindir. Bir çox ölkədəki ictimai-siyasi vəziyyəti və regionda baş verən prosesləri, eləcə də xalqımızı narahat edən onun qayğılarını, problemlərini müzakirə edəcək həmişə olduğu kimi bugün. Studiyamızın qonağı isə Haqq Ədalət Partiyasının Ali Məclisinin sədri Zəlimxan Məmmədlidir. Xoş gördük Zəlimxan bəy. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Dəvət üçün təşəkkür edirəm sizə. Buyurun. Zəlimxan bəy, çox girişi uzatmaq istəmədən elə indicə yayılmış bir xəbərlə oxuyub bu barədə fikirlərinizi öyrənməyə istəyirəm. Demək ki, Azərbaycan parlamenti Şuşa bəyannaməsini təsdiqləyib. Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi məsələsi müzakirəyə çıxarılıb. Bəyannamə 21-ci ilin 15 iyulunda Şuşada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın iştirakı ilə imzalanmışdı. Necə dəyərləndirirsiniz? Amma Şuşa bəyannaməsinin imzalanması əlbəttə müsbət bir addımdır. Amma eyni zamanda hələ də sülh məramlıların Qarabağın kiçik bir hissəsində sülh məramlı adı altıyla daha doğrusu orada olmasına hələ ki parlament bir hüquqi qiymət verməyib. Bu bəyannamə ilə bağlı və digər 10 noyabr bəyannaməsi ilə bağlı xahiş edirik fikirlərinizi. Təşəkkür edirəm bəy. Təbii ki, biz Azərbaycan parlamentarizm haqqında Azərbaycanda danışmaq həm mənasızdır və biraz yorucudur. Eyni zamanda çox vacibdir. Yəni, parlamentarizm bu dövlətin bel sütunudur. Dünən Məhəmməd Əmir Əs-Süleymanın doğum günüydü. Və o böyük kişilərin qoyduğu yol xəritəsidir. Bu millətin təşəkkür xəritəsidir. Bu dövlətin bütövlük xəritəsidir. Bu dövlətin dünyada deməli sivil dünyanın içərisinə daxil olmaq üçün aydın olan bir mövqe ortaya qoyan yol xəritəsidir. Və biz ona görə də parlamentimiz bu cür qərarlarla insanlara rəğbətini qazana bilər. Bütün hallarda hər halda iki dövlətin başçısının Şuşada məhz belə bir bəyannaməni imzalamasıdır. Bəyannamə də kifayət qədər fundamental məsələlər öz əksini tapması. Hətta biraz da bəzi hallarda maksimalist bir maddələrin öz əksini tapmasını bəziləri bəyanatdır dedilər. Amma mən hər zamanda istinad edirəm ki, Azərbaycan və Türkiyənin arasında əlaqələrin daha üst qatda, daha fundamental şəkildə qurulması üçün bir hüquq baza var. Dövlət başçıları, prezidenti dövləti hər ikimiz səlahiyyətlərindən istifadə edib, onu imzaladılar. O cəsarəti sərgilədilər. Baxmayaraq ki, regionda kifayət qədər ciddi proseslər gedir. Həmin ərəfədə İran aqressiv idi. Rusiyanın burada rolunu bilirik. Qərbdən müəyyən dairələrin Fransanın xüsusilə bir aqressiv mövqeyi olan bir şəraitdə bunun imzalanması artıq bir növ biz də varıq deməkdir, biz bir yerdəyik demək idi. Və nəhayət bugün bu, əgər parlamentdə ratifikasiya olunursa və təsdiq olunursa, deməli bu artıq bizim gələcəkdə Azərbaycan və Türkiyənin arasında təhlükəsizlik məsələləri ilə bağlı, geostrateji maraqların uzlaşdırılması ilə bağlı, hətta ola bilər ki, gələcəkdə ortaq təhlükəsizlik zolağına daxil olma ilə bağlı, ortaq təhlükəsizlik zolağında Türkiyə və Azərbaycanın bir-birinə qarant rolunda çıxış eləmələri ilə bağlı bir sıra əlavə hüquqi sənədlər imzalana və konkret addımlar atıla bilər. Bunun arxasında yalnız o zamanları Rəcəb Ərdoğan bu Şuşa bəyannaməsini təqdim edəndə eyni zamanda Şuşada konsulun açılması məsələsini dedi. Gündəmə gətirmişdilər, bəli. Bu bizim bunu cəsarətlə deyim ki, bu Haqq Ədalət Partiyasının təkliflərindən biriydi. Və Şuşada eyni zamanda Türkiyənin hərbi bazalarının yaradılması məsələsi. Bəli, müəllim, o Naxçıvanda və bir də deməli Gəncədə hərbi bazaların yaradılması təhlükəsizlik baxımından əhəmiyyətli bir məsələdir. O Şuşa bəyannaməsinin arxasında Şuşada konsulluğun açılması da bu bəyannamədən doğan, amma qeyri-rəsmi olaraq burada yoxdur bəyannamədə, bəyan olunması razılaşmış bir niyyətdir və yaxud da o niyyət artıq masanın üzərindən bugünlər Azərbaycandan Türkiyənin bu parlamentin bu qərarından sonra, nəhayət ki, bəlkə də parlamentarizm tarixində, təbii ki, o birinci mərhələni çıxıram, 93-cü ilə qədər olan dövrü çıxıram, ondan sonraki dönəmlərdə ən
uyğun dövlətçiliyimiz üçün, region üçün, regionun təhlükəsizliyi üçün, bir millətçi dövlət formulunun daha üzvü şəkildə həyata vəsil qazanması üçün çox tarixi bir əhəmiyyətli qərara imza atıb parlament. Bunu mən ona təqdir edirəm, bir mənalı şəkildə. Mənim özüm prinsipial mövqeyimdir. Hər şeyi qara görməyi doğru bilmərəm. Bu, dövlətimiz kifayət qədər məngənənin arasındadır. Amma tarix də bir şans verib bizə ki, 30 ildir artıq müstəqil dövlətimiz. Və 200 ildə birinci dəfədir ki, bu qədər biz rahat nəfəs alma imkanlarımız var, amma rahat nəfəs almağa da hələ qoymurlar. Bunu mən ona görə tarixi bir əhəmiyyətli bir hadisə hesab edirəm. Bunun arxasıca məncə hərbi ittifaq haqqında ola bilər. Türkiyə NATO-nun üzvü olsa da, eyni zamanda Türkiyə suveren bir dövlətdir. Azərbaycan və Türkiyə arasında hərbi ittifaqın olması deyərlər ki, Rusiyanı qıcıqlandırar ki, bu NATO-nun üzvüdür. Bu NATO-nun üzvlüyünə getmir hələlik. Bu iki dövlətin arasında hərbi təhlükəsizliklə bağlı, hərbi ittifaqın qurulması, ortaq təhlükəsizlik zolağının müəyyən olunması, ortaq strateji təhlükəsizlik zolaqlarının müəyyən olunması istiqamətində sənədlər imzalana bilər ki, uzun zaman arzuladıqlarımızı təki həm Azərbaycanda, həm Gürcüstanda bu siyasi iradə davamlı olsun və burada bizim büyük gündə mövqeyimiz Azərbaycan müxalifətindən, ictimaiyyətindən, Azərbaycan cəmiyyətindən gedir. Strateji olaraq baxsaq, dünyada gedən proseslərə təsir imkanlarımız tutaq ki, Amerika ilə Rusiyanın münasibətlərinə təsir imkanlarımız yetərli deyil. Bəlkə də minimumdur, bəlkə də yoxdur. Amma eyni zamanda bizim regionda Azərbaycanın təsir imkanları var. Region dövlətləri ilə münasibətləri tənzimləmək Azərbaycanın mindiki zamanda mövqeyi və mövqeyin ortaya qoyulması ağıllı olaraq qıcıqlar yaratmadan, hətta qıcıq yaratsa da mən hərdən deyirəm ki, dünəndən yaransın o qıcıq. Mənim milli maraqlarım təmin elədiyim yerdə olacaq biz. Və buna şübhəsiz və tərəddüd eləmədən olmalıyıq. O baxımdan Azərbaycanın hətta bir regionda avtoritetinin qalxması və Azərbaycana gələcəkdə cazibə qüvvəsinin artması üçün də bu bəyannamənin ratifikasiyasından sonra qəbul olunacaq qərarlar, ardıcıl atılan addımlar mən elə gəlir ki, Azərbaycanın cazibə qüvvəsini artıracaq. Bu bizim ölkə içində, ölkəmizin suverenliyi üçün əhəmiyyətli bir məsələdir. Amma yəni dünya çapında olan siyasi tam ayrı bir şeydir. Biz onu təhlil edə biləcəyik. Aldığımız informasiyaların əsasında başını özümüzə uyğun olaraq improvizə eləyib düzəldə biləcəyik. Amma ölkəmizin içində bizdən asılı olan buydu ki, bunu elədik. Mən bunu təqdir eləyənlər sırasındayım. Təşəkkür edirəm Cəlil Xan bəy. Eyni zamanda bir məqamda sizin diqqətinizə çatdırmaq istəyirəm. Demək, Rusiyanın hal-hazırda bilirsiniz, Ukrayna ilə çox gərgin münasibətləri var və bu münasibətlərin fonunda İlham Əliyev səfər etmişdi Ukraynaya, bir çox müqavilələr imzalanmışdı və növbəti bu bəyannamənin imzalanması da sizcə Azərbaycana qarşı Rusiyada növbəti bir qıcıq, hansısa bir hərəkətlənmə bunu tətikləyəcəkmi? Yoxsa Azərbaycan ilə bu Rusiyanın sanksiyalar qorxusu altında, müharibə təhdidi altında, belə deyək də, fürsətdən yaxşı mənada istifadə eləyib atdığı bir addımdır mı? Qiymətləndirirsiniz? Mən təbii ki, bu mərhələdə bizim gücümüz nəyə çatır? Tarixi şəraiti doğru dəyərləndirmək və millətimizin, dövlətimizin maraqlarına uyğun addımlar atmaq. Və hər halda biz, mən hər zaman statuslarımda yazıram ki, nəhayət Azərbaycan siyasi orientasiyası müəyyən eləməlidir. Açıq bəyan eləməlidir. Bu, Avropa ailəsinə inteqrasiya eləmək istəyir, istəmir. Və hətta NATO-nun üzvlüyü məsələsi bunun gündəmində durur, durmur. Amma hansı ki, bizim partiyanın da mövqeyində, proqramında məhz həmən subyektlərə inteqrasiya əsas şərtlərdən biridir. Bu günləri İlham Əliyevin Ukrayna səfəri və Rusiya-Ukrayna münasibətləri gərginliyində mənə görə kifayət qədər cəsarətli bir səfər idi. Və ona görə ki, bunda nəzərə alırıq ki, Türkiyənin son mövqeydə mənə görə ki, buna təkan verən məsələlərdən biridir. Artıq Şuşa bəyannaməsinin bunun arxasında parlamentə gəlməsi, bu artıq bir növ bir alt yapıda bir razılaşmalar var. Türkiyə mövqeyini ifadə elədi. Türkiyə əgər çatışmalar olarsa, gərginliklər olarsa, müttəfiqi NATO-nun yanında olacaq. Artıq bu Rusiya qarşı birinci dəfə idi ki, NATO Türkiyə, ABŞ Türkiyə qarşı durmasının güya müharibə həddində olduğunu düşünənlər yanıldılar ki, diplomatiya, siyasət çox sadə bir şey deyil, mürəkkəb bir şeydir. Bunu oynamaq lazımdır.
Mənim gəlir, bu etapda Erdoğan, Cənab Erdoğan çox ustalıqla bu oyunu oynadı. Qafqaza yönəli siyasətində çox usta bir yanaşmalar var. Və bizim prezidentin bu bəyanatlar fonunda Ukraynaya səfər və Ukraynaya ərazi bütövlüyünü dəstək verməsi faktik olaraq Kırım'ın ilhaqını tanımaması anlamına gəlir. Bunun diplomatik tərcüməsi budur. Və o cümlədən digər ərazilərinin, suveren hüquqlarının təmin olunması ilə bağlı mövqe də digər Donetsk və Luganskda bu işğal faktik var, separatçılara dəstəkləmə, onunla da bağlı Ukraynanın yanında olmaq deməkdir. Və mənə elə gəlir ki, bu Azərbaycana cazibə qüvvəsi yaradan bir məsələdir. Və biz təsadüfə hesab eləmirəm. Burada bir düşünülən, altyapıda razılaşdırılan bir xətt var. Amma təbii ki, Azərbaycanda Rusiyanın maraqlarını xidmət edən kifayət qədər məmur ordusu var, parlamentarlar var, 5-ci kolon dediyimiz bir şey var. Amma mən hər zaman da bir dənə əsəbləşəndə deyirəm ki, əgər bunun adını demirsən və iflas eləmirsən, siz özünüz üstünüz elə başda duranlardır. Yəni, bunlar məsələni həll eləmir. Mən dediyim və yaxud da neyin ediriz, onda konfrontasiya gedirik. Konfrontasiyalarda kim kimə zor gəldi? Bizim ölkə içində, mən elə gəlir ki, daha möhtədil bir yanaşmalara ehtiyac var. Ölkə içində biz nəhayət 93-dən bu yana, hərbi qiyamdan sonraki dönəmlərdə hərbi zorbalar filanlar, 100 milli mitinglərimiz də olub, yürüyüşlərimiz də olub, yadınızda olur bunlar, iştirakçı olursunuz yəqin ki, içində. Deməli, siyasi prosesləri dəyişə bilməyib, yön verə bilməyib. Daxildə müəyyən deyək, tərpənmələr olsa da eyni zamanda bu konfrontasiya ilə nəticələnir. Bax, biz ən ciddi məsələ indiki zamanda bu ciddi geopolitik və geostrateji bir proseslər içərisində Azərbaycanı Türkiyə ilə bir yerdə, bax, bu çox önəli, altı cızılası bir şey. Azərbaycanı Türkiyə bir yerdə nə cür qorumaq, nə cür mənfəətli eləmək, nə cür gücü çıxartmaq, nə cür az itkilərə məruz qoymaq əsas ana xəttlərdən biridir. Təbii ki, 5-ci kolonu yenmək rahat deyil. Mən birinci kitab vermişik, mənim məqalələrinin toplusu olaraq, yəni ki, 10 günə hazır olur. Burada kifayət qədər ayrı-ayrı zamanlarda elə bir ki, mən tarixşünaslıq bir fərqli bir şey ki, tarixçilər gəlir, o 50 ildən sonra bizi tədqiq edəcəklər. Amma biz tarixin içindəyik, gördüyüm hadisələri yazmışam. Orada da zaman-zaman bu məsələlərə toxunduğum anlar olub ki, biz Rusiyanın yerdə olan şəbəkəsinə qarşı dirəniş formulunu tapmalıyıq. O dirəniş formulu xalqın özündədir. 5-ci kolon və Moskva daha çox xalqı bütün proseslərdən uzaqlaşdırmaq istəyir. Bəzi halda ortaq razılaşmalar da olur bununla bağlı. Böyük siyasətdir, maraqlar deyir, bunu beləliyin eləyirlər də. Amma yenə də bizim bütün harada qalır ki, xalqa bir nəfəslik verilməlidir. Xalq siyasi proseslərdə iştirak eləyib, güc amil olaraq ortada olmalıdır. Bizim hər hara getsək, 92-93-cü illər olsun, hətta 90-cı ildə 88-93 bir dönəmdir. Və yaxud da 45-46 günü Azərbaycanda ikinci dönəmdir. Və yaxud da 18-20-ci illər Şimal Azərbaycanda, Məhəmməd Əmin Əsədə dönəmlər. Xalqın iradəsi toparlana biləndə və biz müdaxilə edə bilərik, müdafiə edə bilərik, istiqlal dəldə edə bilərik, zəfər dəldə edə bilərik, ciddi qanunlar da qəbul edə bilərik, islahat paketi ortaya qoya bilərik. İndi bu etapda 5-ci kolon maksimum çalışır. Siyasi qütblər arası inteqrasiyanı əngəlləsin və xalqı siyasi proseslərdən uzaqlaşdırsın. Bu iki formul buna nail olduğu halda biz deməli ciddi şəkildə müqavimət resursumuzu itiririk. Bunu politologlar, sosioloqlar çox aydın bilirlər və bilirlər ki, bu vəziyyətdə Azərbaycan zəif düşür və ona yeri gəlində həmlələr eləmək rahatdır. Amma 44 günlük savaşla bizim yeri toparlanma üçün bir test idi və biz toparlana bilirik, biz gedə bilirik, millət 7-dən 70-ə meydana girə bilir. Deməli, bu genetik yaddaşımız, tarix yaddaşımız olan bir şeylər var. Bunu da unudurlar, amma deyəsən, görürlər və prezidenti də cəsarətləndirən parlamentin də bu qərarları mən indiki zamanda ağıllı və doğru, rasional bir qərarlar hesab eləyirəm ki, biz indiki zamanda dediyim kimi böyük haylarla, küylərlə milli maraqlarımızı təhdid altında qoya da bilərik və aqressivləşmiş Rusiyanın hərb maşını Azərbaycandadır və istənilən hoqqaları da çıxarda bilər. Ermənistanı üzərimizə qısqırtma üzərində yadın, artıq müharibə ritorikaları Ermənistanın içərisində kifayət qədər geniş müsət alır. Hətta Katolikos da bunların dini xadimi də bu ilə bağlı açıqlamalar verir. Bu nə demək? Təhdidlər də olurlar hələlik. Yəni ki, bir müharibə olaraq Azərbaycanı içərdən yoxlamaqdır. Amma bizim də bunlara nəzər alaraq
Amerika ilə Rusiyanın arasında nələr baş verəcək, bu proses hara qədər inkişaf edəcək, müharibə başlayacaqmı, lokal olacaq, dünya müharibəsi olacaq, nüvə müharibəsi olacaq, bu bizdən asılı deyil. Olacaqsa olacaq, biz onu qarşısına almaq gücündə deyilik. Burada Türkiyənin rolu var ki, Türkiyə orada ortada barış mövqeyi ilə girib. Amma Putin dəvətin qəbul elədi Erdoğan. Yəni barış mövqeyi ilə girifdi və Türkiyə bütün hallarda Türkiyənin qoyduğu ideoloji özünündür, özəldir. Konfrontasiya bölgələrinə təklif elədi iqtisadi əməkdaşlıq. Yəni özdə yeri gəlmişkən üzr istəyirəm bu Zelenski ilə Erdoğanın telefon danışığından sonra Zelenskinin açıqlaması da çox diqqət çəkdi ki, o bildirir ki, Amerika aranı qızışdırmaqla məşğuldur. Yəni çox diqqət çəkən bir yəqin ki, hansı məsələlər müzakirə olunur. Daxili auditoriya. Məsələn orada mən çox üstünə də gedirlər. O daxili auditoriyadır və indiki durumdur. İqtisadi durumdur. Bu cümlədən Rusiya faktoru var və bu hansı mövqeyini tutmalıdır ki, hələlik bir hərbi zorun birdən olmasın. Bu müdafiə sistemləri qurulmalıdır. Hələlik silahlar gəlir, filanlar gəlir. Vaxt çağı zaman. Mən o baxımdan məsələn üstünə gedib qaralamaq fikrində də deyiləm. Yəni o daxili auditoriyada sadə insandır da. Bu insanın 70%-i, 80%-i inkişaf eləmiş dövlətlərdə bunun belə götürüb 90%-i sosial rifahını istəyir. O dolanmaq istəyir. Bu müharibə zad da istəyir. Bütün cəmiyyətlərdə elədir. Və bütün cəmiyyətlərdə elədir. Ona görə də o prezident olaraq məsuliyyətini dərk eləyir. O cür çıxış eləmək məsələn, Amerika'ya qarşı olmaq da deyil, onda silahlardan imtina eləyər, filanlar imtina eləyər, niyə göndərirsə mənə. Deməli, bu deyil. Bu bir diplomatik mesajdır qonşuya, filana və Ukraynanın mövqeyinin nisbətən də sülh mövqeyi, barış mövqeyi olmasını çatdırmaqdır. Hələlik bu, bundan oyuna gücü çatmır. Bir, həmən, bəlkə ola bilir ki, həmən müsahibəsində vuraram, asaram, kəsərəm şeyi biraz da vəziyyəti gərginləşdirir və fərqli bir şeylər yaranır. Təşəkkür edirəm Zəlim Xan bəy. Bu parlamentin, Azərbaycan parlamentinin Şuşa bəyannaməsini təsdiq edilməsi ilə bağlı müsbət addımları biz qeyd elədik. Onların bu bəyannaməni qəbul etməklərin dəstəklədiyimizi bildirdik. Amma qoy onların belə el dediniz də ayaqları yer almasın. Çünki Londonun məhkəməsi bu günləri təyin olunmuş deputat Cavanşir Fərzliyevin 5.6 milyon funt sterling pulunu müsadə edib. Azərbaycan xalqından Zəlim Xan bəy oğurlanan pullar Böyük Britaniyanın vətəndaşlarına qismət oldu. Bax bu barədə istəyirəm. O biz artıq belə götürək. Bu bir bu tərəfi pozitiv bir tərəfi ki, dünya siyasətində mövcud Azərbaycan. Və nə cür davranmalıdır? Ən azı amma Azərbaycan indi bir şeyin üzərində işləyirəm. Azərbaycan problemlər ölkəsidir. Azərbaycan sirlər ölkəsidir. Azərbaycan parlamentarizmi yoxdur Azərbaycan. Parlamentin tərkibinə baxsan oliqarxlardır. Əhəmiyyətli bir hissəsi. Parlamentin tərkibinə dəyib baxsan baxarsan ki bu parlament Azərbaycanın dar gündə milli maraqlarını müdafiə etmək qüdrətindədir, qüdrətində deyilmi sual çıxa bilər və cəsarətlə qüdrətindədir deyə bilməyəcəksən. Arqumentləri var. Niyə görə bu ictimai legitimlik məsələsi bir çox önəmli bir şeydir. Ola bilər ki, hüquqi cəhətdən legitim olsun, amma ictimai legitimlik də ciddi sual altındadır. Və təbii ki, hüquqi cəhətdən də haqqı tapdalananlar var, sənədlər var, sübutlar var, planlar var və beynəlxalq ictimaiyyət var, siyasi partiyalar var. Əksəriyyəti bu parlamentin qeyri-legitim olduğu haqqında düşüncədədir. Deməli, bu o baxımdan Azərbaycanda Feyziyevlərdir, digərləridir, nə bilim nələrdir, bizim bu dəqiq məmurlar ordusunu Məmurlar ordusuna baxsan, hər birinin üzərindən, sifətindən milyon yağır, milyard yağır. O kimindir kasıbındır, o kimindir o yazıq günləri zillət çəkən insanlarındır, çörək puluna ehtiyacı olan insanlarındır. Millətimizindir, o vergidən yayılan vəsaitlərdir, o deməli tenderlər, süni şəkildə qurulan tenderlərə ayrılan dövlət vəsaitinin tarmar edilməsidir. Və bunlar əsasən də millətin cibinə getməli olan, millətin sosial rifahına getməli olan, müəllimlərə getməli olan, həkimlərə getməli olan, hansı ki onların maaşı üst qatda olmalıdır, sosial təminat yaxşı olmalıdır, əhaliyə yaxşı xidmət göstərməlidirlər. Müəllimlərimiz istismar olunur, repetitorluqlar bundan əl çəkməlidirlər və halal maaşlarını alıb 1500-2000 manatını normal və fədakar müəllimlərimiz var ki, dərs deməlidirlər, onlar siyasi proseslərdən uzaqlaşdırmalıdırlar. Müəllimlərin ümumiyyətlə yasaqlanmalıdır. Seçki prosesində komissiya üzvü zad olmaq bunlardan qəti yasaqlanmalıdır. Hüquqi qanun qəbul olunmalıdır. Ki o müəllimləri indiki zamanda, vətəndaş olaraq ola bilərlər, indiki zamanda
müəllim adını, məhz seçki sistemi, parlament seçkiləri, prezident seçkiləri və ya bələdi seçkiləri nüfuzdan salıb. Birinci nüfuzdan salan odur. Bizim hər tərəfli, bəy, sosial siyasətimizdə hüquq məsələləri ilə bağlı, məsələn, Azərbaycanda siyasi məhbusluq olmalıdır. Məsələn, təbii ki, biz Saleh Məmmədovla bağlı, Rüstəmovla bağlı bir kampaniya deyək, aclıq elənir, bir gün olur, sabah olur. Bu olmalı deyil, bunun özünün xidmətləri var. Və hətta tutaq ki, hətta götürək legal olaraq öz partiya yoldaşına dəstək veribsə, maddə dəstək veribsə, bunun artıq kriminal və Rusiya vətəndaşıdır. Mən bilən elə deyilmi? Yəni, bunu artıq deməli, niyə mənim rəqibimə dəstək verirsən deyərək, onu dama soxmaq deyil adı. Yəni, bunlar vətə tərtər hadisələridir, bunlar görürsən bizim ordunun içərisində hüquq sistemi hansı vəziyyətlərdir, bunlar özləri etiraf edirlər, bunlardır. Və yaxud da bizim müavinətlərlə bağlı pensiyalar, yəni o qədər şeylər var ki, o mənfiliklərlə zəngin olan bir şey və zəngin Azərbaycanda miskin Azərbaycan vətəndaşları olmamalıdır. Zəngin Azərbaycan neftinlə, qazınla, bu günlər istehsal müəssisələri hardadır? Niyə insanlarımızı biz ixrac dövlətinə çevrilmirik, hər hansı bir sahədə olsun? Niyə deyək ki, dünyanın müasir texnologiyalarını gətirmirik? Neftdən gələn kapital bunlara sərf olunmalı, yeni iş yerləri açılmalı idi, yeni texnologiyalar gəlməli idi, Azərbaycan zəngin kapital qazanmalı idi. Bunlar hamısı bizim qüsurlardır. Qüsurlar zaman-zaman buraxılmış. Bir, siyasi orientasiya ilə bağlı olan bir zaman onun qüsurlarıdır. Yəni, Rusiyanın burada təsir imkanlarının çox olması onun qüsurlarıdır. İkinci, kadr siyasəti. Kadr siyasəti də məsələ 5-ci kolonla bağlı olan bir məsələdir ki, kadrların seçim mexanizmi darmadağın dağılıb. Parlamentin seçim mexanizmi saxtakarlıqla dağılıb. Aynı zamanda onlara xeyr dua verirlər ki, sən get siyahıdasan. Onların özü də zaten parlamenti məhv edən bir şeylərdir. O cümlədən kadrların seçimləri, nazirlər olsun, komitə sədrləri olsun, icra başçıları olsun, dəlim bələdiyyə başçıları olsun. Bunlar elə seçimlər ki, prezidentin özü şaşırıq alır ki, bunlar niyə cinayətkar olundan sonra? Yəni, niyə görə mexanizm? Mexanizm çox rahat mexanizmlər var ki. Birinci, yəni, o Saakaşvilin bir söz var ki, yuxarıdan aşağı tutanda, yuxarıdan aşağı rüşvət mexanizmi dağıdırsan, artıq buna nəzarət imkanları, o prezident aparat olsun, nazirlər kabineti olsun, varındır. Ondan aşağı da artıq nəzarət mexanizmi qurul avtomatik. Sənin hüquq mühafizə orqanları var, azadlığını verəcəksən. Sənin məhkəmə orqanları var, azadlığını verəcəksən. Vətəndaş inciyəndə biləcək ki, həmən o incidən vətəndaşın yanına gedib şikayət eləməyin adı yoxdur. Yuxarıda onu himayə eləyənin üstündən bir məktub yazmağın adı yoxdur. O da göndərəcək onun üzərinə. Vətəndaş gic olub qalacaq ortada. Və bizim orta ömrün azalmasının səbəblərindən biri bu cür hüququn nihilizmdir. Hüquq sisteminin işləməməsidir. Sosial ədalətsizliklərdir. İnsanlar stresin içində yaşayırlar. Evlat gətirir, dünya dərd götürür ki, bunu görür, sabahlar nətər olacaq bu. Dövlət mexanizmi hər qurulan ailənin yanında olmalıdır, hər doğulan uşağın yanında olmalıdır. Hər doğulan uşağın arxasında mexanizm bağlamalıdır və onu ta ölənə qədər onun himayədarı olmalıdır. Sosial dövlət modelləri var. Mən biraz tədqiq eləmişəm, İsveç modeli. İsveç ola bilmək, ola bilərik. İsveç həmən neftidir, filanıdır, qazıdır, amma eyni zamanda deməli, liberal mötədil bir cəmiyyət qruplar, partiyalar hakimiyyəti dəyişə. Amma bizdəkilər uşaq pulu verməməkdən ötəri bəhanə axtarırlar. Yəni, onlar şeydir, yəni nədir, uşaq pulu verəcəksən, yəni motivasiya eləyir. Siyahışın orada deyib ki, doğmasınlar. Deyir, azalarda millətimizin genel fondu məhv olsun. Yəni, bu şeydir, sən Elman Nəsirov olsun, şəxsiyyətlərin işim yoxdur, amma ifadələr var. İfadələr, bir təzə TikTokda paylaşıblar, bugünlər yazdım ki, deyir, qızılmış vətəndaş o qədər agresivdir ki, biz cimdə silah gəzdirməsə, onlar bizi öldürərlər, doğrayırlar. Yəni, gerçəkdən də biz yığılmış mənfi enerjini, dağılıcı bir enerjini rasional bir sonluğa yönəltməliyik. Bax, burada da nədir? Mexanizm ki, bir prezidentdir, bir siyasi partiyalardır. Bax, bu mexanizm burada da. Başqa onu tənzimləyəcək. İkinci mexanizm yoxdur, bəyim. Yəni, biz əgər bu günləri ağıllı olub bu mexanizm üzərində işləsək ki, biz nəhayət o enerjinin öz daxilində dağıdılması və sosial rifahın yaxşılaşması istiqamətində bir sıra addımlar atmağın üzərində düşünək. Ərdoğan hökumətin yığınca toplantısı da dünən. Deməli, enerji, elektrik enerjisi ilə bağlı kifayət qədər endirim elədi qiymətlərdə. Və o cümlədə qaz alan ölkədir. Onun haqqında düşünürük, onu söylədi. Biz Azərbaycan qaz istehsal edən ölkəyik. Neft istehsal edən ölkəyik, zəngin ölkəyik, fondlarımız var, planlar var.
Ve bu kifayet kadar büdcədən kənar qaçan bir şeyler var, onun ağzını yığmaq lazımdır. Yığıb büdcəyə, nənəmizin sandığına gətirmələ, onun müqəddəs sandığa ki, görün Azərbaycan nəcə inkişaf eləyir. Bunun modelləri var. Mən konkret olarak bu model üzərində işləmiş məmurlardan biri olmuşam. Və dövlət büdcəsi yoxdur. 92-90, 92-ci gəlir icra başçısı olursun. Dövlət büdcəsi yoxdur. Sıfır, dağılıqlı, darmadağın dağılıqlı. İlçə bir gəlir hakimiyyətə. Bəli, böyle bir maksimalist bir şuarlar da var, tələbat da var. Ondan baxırsan ki, büdcədən kənar hesaba bu qədər vəsait gəlməlidir, hardadır? Bütün hamısı məmurların cibindədir. Prokurorun, polisin, sahə müvəkkilindən tutmuş, nəlim o patrol xidmətindən tutmuş, məhkəmənin sədrinə qədər hər hansı hesabı var. Bu deməli prof dezinfeksiyanın, bu nəlim kimlərin, bu səhiyyə nazirinin ki bunlar vətəndaş dinləyir. Bax onda o vəsaiti qabağını kəsmişik. Məmurlara gedəni gəlib büdcəyə, büdcədən həmin o büdcədən kənar hesabdan kifayət qədər böyük layihələr həyata keçirmişəm. Büdcənin işi xəbər olmuyor bunun. Yəni bu model var. Balaca bir rayonun timsalında bu modeli ölməmişik ki, kifayət bir nağıl danışır. Biz diriyik. Mümkündür yəni. Yəni mümkündür əlbəttə. Dövlət xəzinəsinin dağılma mexanizmini yığıb dövlətin xəzinəsinə aparmaq və indiki büdcəmizdə Azərbaycan büdcəsinin bir neçə misil artıq olması mümkün ola bilər. Təşəkkür edirik Zəlim xan. Bəli, əziz izləyicilərimiz, yayımımızı maksimum bəyənib və paylaşmağı unutmayın. Şərhlərinizi də gözləyirik. Burada şərhlər yazırsınız. Mən uyğun olan kimi sizin şərhlərinizi səsləndirəcəyəm. Zəlim xan bəy olan suallarınızı da yaza bilərsiniz. Zəlim xan bəy, deməli bloger Mehman Hüseynov maraqlı bir hesablama edib. Onun hesablamasına görə Cəmanşir Feyzevin Londona uğurlayıb apardığı 5.6 milyon funt sterlin pula 3000 şəhid ailəsində, 2-ci Qarabağ müharibəsindəki 3000 şəhid ailəsində aylıq 500 manat verilsə, bu bir il ərzində onun uğurladığı pulundan bu müavinətləri ödəmək olar. 13 milyon manat edir. Nəzərə alsaq ki, Milli Məclisin əksər hissəsi siz deyən kimi aliqax məmurlardan ibarətdir. Demək ki, ən azı bu məmurların siz deyən kimi o kəssələr o qeyri-leqal yollarına gedən pulların. Bir 50-60 il Azərbaycanda mühüm bir həssas təbəqə ki var, onların sosial problemləri olmaz. Əlbəttə, doğrudur bəy. Mexanizmlərdən biri Saakaşvili metodudur. Saakaşvili Şevarnadze ilə rəqib idilər təbii ki. Onun qızının 19 milyonunu gücü yatırandan sonra azadlığını verildi. Və oliqarxların elə elədi. Onların cibində olan pulları şərtini qoydu. Ya yerin oradır, ya da bu pulu milliləşdirir də. Bu keçirirsən dövlətin büdcəsinə. Və belə, bu da metodlardan biridir. İnzibati metoddur. Yəni, hüquqi metod deyil. O hüquq məsələsinə geçsə, onlar deməli cinayət sübut olunsa damda olmalıdırlar. Mən məsələ, milliləşmə bundan sonraki dönəmlərdə o ciblərdə olan kapitalların milliləşməsi, yəni gedib İngilisə nəsib olmasın, İsveçə nəsib olmasın, beynəlxalq məhkəmələrdə sanksiyalarla uzlaşmasın, o vəsaitlərin Azərbaycan xalqının dövmə metodlarını, Azərbaycan büdcəsinə gəlmə metodlarını, Azərbaycan xalqının sosial müdafiəsinə yönəlmə metodlarını, Azərbaycanda yeni iş yerlərinin açılmasına sərf olunma yollarını tapa bilərik. O vəsaitin o qədər xərclənmə yerləri var. Azərbaycanda ciddi şəkildə hüquqi siyasi islahatların aparılması üçün xərclənmə lazımdır. Səhiyyədə və hətta təhsildə islahatların aparılması və hətta özəl sektorun inkişafı ilə bağlı hansı işləri görməliyik ki, biz monopoliyalardan iqtisadiyyatımızı xilas edə bilək. Yəni bu kapital, o da kapital lazım olan bir şeylərdir. O kapitalları Azərbaycana cəlb eləməyin yollarından biri, yenə deyirəm, şərt bax bu şeylərdir ki, biz o kapital yoxsa bizim zaman-zaman da təkrar edirəm, bir də təkrar edirəm, o üçüncü qüvvələrin əlinə düşəcək ki, o qüvvələr Azərbaycan xalqına dost deyilir. Mən demirəm düşməndilər, ən azı dost deyilir. Dost olmayan əlinə keçən Azərbaycanın milli valyutası, milli gəliri onun üçün düşmən tətiyinə çevrilə bilər. Və zaman-zaman da çevrilir. Zaman-zaman da o olur da bunun profilaktikası, indi baş verən proseslər görürsünüz. Bir-iki nə pozitiv bir şeylər dedik. Bizimki nə olur? Bizimki dən davası deyil, din davasıdır, iman davasıdır. Bu yaxşı bir şeydir, yaxşı deyəcəyik. Yaxşı bir şey olsun, islahat olsun, əlindən tutacağıq. Bir islahat olsun, valla biz deməli millət bayram eləyər. Hətta mən keçən dəfə bir verilişlərin birinə dedim. Əgər bizim zaman-zaman dedik, prezident institutuyla siyasi partiyaların təması normal. Normal, yəni bu inkişaf eləməli. Amma biz artıq bir produktiv bir mərhələyə qədəm qoymalıdır. Nəhayət biz bunların varlığını qəbul eləməliyik. Təbii ki, onlar da 60 deyil, 70 deyil, süni şəkildə böyür başdan yaradıb bəzilərini deməli
30 ildir ölü bir canlıları təzdən dirildib, meydana bırakıp bəzi televizyonlarda 5-3 manat verib bağırmaq deyil. Yani konfliktler yaratmaq deyil. Ama bir günleri mövcud olan siyasi qüvvələrin çəkisini hara qədər bilirsinizsə, hətta o sırada öndə olanlardan biridir ki, biz bir protokol imzalamalıyıq. Siyasi partiyalar arası və siyasi partiyalarla hakim partiyanın arasında. Bir, elə bir şeyler ki, dövlətimizin və millətimizin maraqlarını ehtiva edən bir sənəd olsun. Və biz onun içərisindən olur. Etimad mühiti artıq demək, siyasi qüvvələr arasında etimad mühiti yaratmağın sözdən əmələ keçid modeli budur. Siyasi qüvvələr zaman zaman da bağlamışıq. Hətta bizim Milli Müqavimət Hərəkatında, ondan sonra Qarabağla bağlı qurulmuş sitsuf var falan. Onların əsasnamələrində də, milli məsələlərdə, dövlət məsələlərində vahidlik, birlik, şuarları həmişə popüler olur. İndi konkret onu masanın üzərinə daşımaq lazımdır. Əlimizdən tutan yoxdur büyük. Bax bu fürsət bu ülke Azərbaycanda budur. Mövcud olan qüvvələrlə konfrontasiyalardan imtina, siyasi iradələrin ortaya qoyulması. Bu bir, siyasi qüvvələr arası, hakimiyyət və müxalif arası, ortaq memorandumun imzalanması, ortaq hətta bizim zaman zaman təşkil edilir, milli etimat hökuməti deyirik zaman zaman, bəlkə də ona ehtiyac qalmayacaq, elə siyasi qüvvələr bir yerdə. O da tənqid mövzusudur, üzr istəyirəm. Düşərgədə olan bəzi, necə deyirlər, sizinlə eyni müxalifət düşərgəsində bölüşən insanlar tərəfindən də bu etimat hökuməti tənqid olunur. Və onun üçün bizdən zombiləşmiş bir zihniyyət var. Mən hərəkət adamıyam da. 30 ildən çoxu bunun içində keçir. Mən 84-85-ci illərdən rəhmətli Aydın Məmmədovla təmaslarımızdan, rəhmətli Aydın Məmmədov ana dil birliyi quruldu, sonra da xalq hərəkatı yarandı. O vaxtlardan bunun içərisindəyik. Artıq bir zamanları beyin yorulur. Biz bax beyin nə istəyir? Bir zaman nəsə gələcək, biri deyir, Ağatda olan gələr, biri Mehdi gələcək, biri nə olacaq, biri qərb oradan badalaq vuracaq. Yox, o deyil. O dövr bitibdir. Rasional düşünmə lazımdır. Rasional düşünməyə qafan olacaqsa və sən o insanları ora səfərbər edə biləcəksənsə, millətimizin nəfinədir, nəfinə deyil, sual olunur. Əgər biz ölkə içində, siyasi qütblər arası razılaşmaya, anlaşmaya gedərsə, onunla millətimiz qazanır, bu düzar. Konkret Ruslan Bey'de öyle sualım olur, bir tərəf müqabil olaraq. Yəni, millət nə olar orada? Satılmaq ayrı bir şeydir. Yaranmaq ayrı bir şeydir. Bir də var millətimizin maraqları. Siyasi qütbləri yaxınlaşdırıb, əl-ələ verərək, islahat, parlament seçkiləri, demokratikliyi, sonra prezident seçkiləri, ondan sonra arada uzun küsurları, milliləşmə siyasəti, nələr milliləşmə, konsepsiya ortaya qoyursan, yol xəritəsini, millətə elan edirsən, millət o Şuşa zəfəri, günü, etdiyi bayramı bir də təkrar edir ki, şükürlər olsun Azərbaycan. Budur. Ay köhnə qafa nədir? Bunlar o mafiyoz olub, bunu əlim yiyən olub, bu da dağdan olub. Qardaş olub da bunlar. İndi bunu ingilisən verək, fransızdan verək, yəni bunu başa düşmənən verək. Bu kapital var da, 100 milyardlarla kapital var. Azərbaycan adlı, Azərbaycanlı adlanan, özlərin Azərbaycan, mən Türkiyəm təbii ki, ona da qürur duyaram. Azərbaycanlı adlanan insanlar, məmurlar ki, yoxdur mu? 100 milyardlarla pul var orada əldə. Ciblərdə və bunlar milliləşməli, milliləşmə yolları nədir? Onların maraqlarından, bu maraqları, bu mövcud maraqları uzlaşdırıb, bunu həll eləmək. Nümunələr də var. Cənubi Afrika Respublikasında, Mandela, Nelson Mandela'nın, bak bu şeyler var, nümuneler var ki, o nümuneler Azerbaycan'da kafamız çatmadı mı? Mehmet Emre Sultan'da irsini dərk eləmədiyimiz üçün bu cür biz maksimalist bir şuarlarla daloy, rədd olsun, filan olsun. Yox, artık bir o dönem değil. Bir balaca, mənə elə gəlir ki, ənənəvi məğlubiyyata aparan, ənənəvi enerji tükədici bir mexanizmlə enerjimizi səfərbər eləyib, bir hədəfə yönəltmə, milli maraqlara və dövlət maraqlarına yönəltmə zamanı da mənə elə gəlir. Hətta biz gecikmişik, kifayət qədər gecikmişik. Rəsulzadə da yeri gəlmişkən, dövrünün o Çar Rusiyası ilə kitablarında qeyd edir, onlarla danışır, onlara danışanda sərt sözlər deyir. Yəni, danışmaq lazımdır, elə mi? Əlbəttə danışmaq lazımdır. Məsələn, masa hər şeyi həll edir. Yoxsa ekran, o ekranda bu bir ekrandasan, o səni vurur, bu sən olursa. O nifrət, bu nifrət. Bu nifrətlərdə biz itiririk. Və Məhəmməd Əmin Əsadənin fikir verirsən, əsərlərində həm Rusiyanın, bolşevizmin tənqidi də var. İzmədə bir mötədil bir yanaşma var. Və yaxud da İran Azərbaycanlıları ilə bağlı yazılarda. Və bizim aşırı rədd olsun, furan falanlar yoxdur. Çox maraqlıdır. Biraz dili, siyasi dili də bəlkə də onun düşmənlərini də oxuyanda xoşuna gəlir. O şeydir, siyasi dildə nə bir o vaxtlar əsas cərəyanlardan biri ortaq
Türk dili məsələsi aktual idi. Onun müəllifləri də bizim Əhməd və Əlbəy Hüseynzadələr olublar. Bu Əhməd və olmaq bunlar bir yerdə hazırlayıblar. Hətta İstanbul ləhcəsini orta türk dili olaraq qəbul eləmək var idi və bizim o vaxtki məmurların Məhəmməd Əmir Əsgərlərin özünün dili danışıq dilində də eyni zamanda daha çox Anadolu sözlərini taparsan. O konsepsiyadan, o konsepsiya qəbul olundu. Osa o indi böyükü gündə də bizim ortaq əlifba, ortaq dildən çox danışırıq elə deyilmi? Eyni zamanda bu ortaq nə deməkdir görəsən? Nə olacaq? Və bir onu bir hassa bir nümunəni götürüb onun üzərində deməli yazışmalarımızda falanlarda sözlərimizi balabala bir-birinə transformasiya eləməklə biz o şeyə əmələ gətirə bilərik. Mən o baxımdan indiki zamanda inqilabçılıqla başa düşdüm nifrət üçün kifayət qədər rəsistlər var. Qisatçılıqla kifayət qədər rəsistlər var. Amma bu burada bir şeyə qoyaq, ortaya qoyaq millətimizi və dövlətimizi. Bir can olsa, qafam dora qədər işləyir, böyrümə də bir dənə qoyuram, çayır, çıxıram dağlara, birini orada vururam, birini vururam, biri də mənə vurur. Olub da Taliban nə xəmələyək? Yox. Tənqid olunacaq, tənqidin özü əksinə rasional bir şey. Normal tənqid olacaqsa, biz onun müzakirə eləyək hansı modelləri bəs? Bunlar yıxılsın mı? Nətər yıxılacaq görəsən? Kim yıxacaq bunları görəsən? Qazaxıstanda kim olacaq? Qazaxıstanda kim olacaq? Suriyada kim olacaq? Mən qorxutmuram ondan da. Yəni toplumun etiraz eləmə hüququ var. Amma biz o enerjini, əvvəl qeyd elədim, o enerjini dağıdıcı bir müstəvidən, o enerjini rasional bir müstəvidən yönəltmək ağıllı adamların işidir. Mən əgər biz 35 illik şeydə, mən 2 universitet qurtarmışam, 5 universitet qurtara bilərdim də. Biz həyat universitetindən aldığımız, siyasi universitetdən aldığımız gündəlik, mürəkkəb Azərbaycanda əldə elədiyimiz nədir? Əldə elədiyimiz uzlaşma, anlaşma yollarını tapmaqdır. Bunu tapacaq, tapmaq məhkumdur. Yəni biz niyə görə tapacağıqsa Azərbaycan daha gözəl gələcəyə daha sürətli gediş eləyə bilər. Yox, bir prosesdə geri düşəriksə onu yığıb-yığışdırmaq uzun zaman apara bilər və uzun işlərimiz ola bilər. Hətta bəzi halda vaxtımız da çatmaz ona. Təşəkkür edirəm Zəlim Xan bəy. Əziz izləyicilərimiz, siz yayımız vaxtında bəylərinizi yazmağa davam edin. İzləyicilərimizdən bir yazır ki, Zəlim Xan bəy, Feyziyev kimləri bu xalqın haqqını uğurlayır, amma qazilərin bir illik pensiyasını vermirlər, sal yeməsinlər. Doğrudur. Gürcüstanda neft-qaz yoxdur, yaşayış səviyyəsi Azərbaycandan 1000 dəfə yaxşıdır. Ağalar Bəylərov yazır. Ağalar Bəylərov eləcə də yazır ki, mexanizmlər, dövlət mexanizmləri ancaq dövlət məmurları üçün keçərlidir Azərbaycanda. Digər bir izləyicimiz Ülvi Əkbərov yazır ki, bu iqtidarın daxili siyasətində baş verənləri nəzərə almasaq, mən iqtidarı xarici qüvvələrdən xalqımı qorumaq üçün hər atılan addımı müdafiə edərəm kanalın 3 deyə Ülvi Əkbərov adlı izləyicilərimiz yazır. Maraqlı şərhlərimiz var, yazmaqda davam edin. Bir nəfər izləyicimiz də yazıb ki, prinsip olaraq Türkiyədə bayraq həssasiyyəti vardır. Milli İstihbarat Təşkilatı o adamın əgər belə bir hadisə baş versəydi, peşini buraxmazdı yazıb. Hə, yeri gəlmişdən Əşrəf Ərəoğlu yazıb. Bunda yəqin ki, Anadolu'dan yazıb bunu bizim soydaşımız. Yaxşı gəldik. Bir, Məmməd Əmin Rəsulzadənin 138-ci doğum günü ərəfəsində bir hadisə baş verdi. Milli düşüncəli, milli məfkürüyə xidmət edən bir çox insanları, sizi də, mənim özümü də bu məsələ qəzəbləndirdi. Söhbət 2020-ci ilin parlament seçkilərində də iştirak etmiş, orada fəallıq olmuş, ictimai fəal deyilən Fuad İsmailovun Türkiyə bayrağına qarşı etdiyi bir həqarət idi. Bu, Zəlim Xan bəy, bu həqarətdən sonra bir ictimai müzakirə yarandı və Azərbaycan cəmiyyəti belə deyək də, tam ikiyə parçalanmasa da, amma müəyyən bir hörmət etdiyimiz ictimai fikirdə fikir sözləri dinlənilən şəxslərin də həmən adama qarşı bir müdafiəsi oldu ki, bu ifadə azadlığıdır, hüquqi baxımından onun heç bir məsuliyyət yaratmır və digərdə əlbəttə əks tərəfin də özünə xas argumentləri var idi. Biz başlıqda da bunu qeyd eləmişik. Əski parçası ya bir millətin qüruru, bayrağı təhqir etmək etiraz forması ola bilərmi? Bax, istəyirəm bu barədə fikirlərinizi alaq. Təşəkkür edirəm. Birinci o bizi izləyicilərin verdiyi məsələlər qısaca bir şey deyib. Məsələn, təqdir olunan Gürcüstanda demokratiya keçid oldu. Ona görə təqdir edirsiniz. Şevarnadze dönəmi olsa ora bataqlıq idi. Və bu bir mənalı elədi. Və yaxud da Azərbaycan demokratiya olsaydı, oturuşmuş olsaydı dediyimiz idealımız Fevziyələr kimi
dövlətin, xalqın malını oğurlayıb, deməli, ingilisə yem eləməzdi. Bəli. Təbii ki, bayraq qutsal bir şeydir. Və xüsusilə Türk toplumu, əgər Türkiyənin qurulması tarixinə bir diqqət salsaq, Türkiyənin hər qarışında Mehmetçilərin, Alperənlərin qanunları var, qanun suvarlıqdır. Türkiyə onun üzərində qurulubdur. Bu gün Azərbaycan torpaqları. Azərbaycan torpaqları da onun üzərində qurulubdur, əlbəttə. Və bu bayrağı sadəcə əsir parçası bilənlər nadandılar, savadsızdılar, misyonerdilər, çox şeylər, yarlıqlar vurmaq olar. Onlar təfəkkürcə çox aşağıdılar. Amma o adam, hansı ki ona ictimai fəal deyilir, ictimai fəallıq faydalılıq əmsali ilə asasiyyat yaradır. Yəni, ictimai faydalılıq, ictimai fəallıq cəmiyyət üçün faydalı olan işlər görən adamlara deyərlər. Və özünün enerjisini toplumun, millətin, elinin, obasının işinə sərf eləyən adamlara deyərlər. Amma ictimai fəallıq Türkiyə bayrağını, Azərbaycanın bir millət, iki dövlət dediyimiz bu formun üzərində Türkiyə bayrağını yolun ortasında agresiv bir forması cibində gəzdirdiyi qanunsuz o kəsici alətlə kəsif yer atıb, özü də deməli marş ilib getmək, deməli o ifadə işlətmədi. O təhqirlə Azərbaycan Türkiyə bayrağını. Bir başqası da arxasıcı gələn bir oğlan baxdı ki, Türk bayrağı üstünü ayaqlamadı. Həmən gələn, arxasından gələn birinci adam idi o. Birinci, ayaqlamadı və qaldırdı, onu elə bil ki, yerdə taxmaq istədi. Bax, o bizik, arxasında gələn var idi, ha. Onu şəxsiyyət bilmirəm, o baxdı ki, yox, bu bizim bayraqdır. Türkiyə bayrağı bizim bayraqdır. Türkiyə bayrağı düşmən bayrağı deyil. Türkiyə bayrağı Gestaponun bayrağı deyil. Türkiyə bayrağı Türk millətinin bayrağı. Türk millətinin qanının genində, tarixi yaddaşında, hopan, bütün varlıqların ifadə formasıdır. Bu bayraq Azərbaycanda həm Azərbaycan türkünündür, həm bütün millətlərindir, bütün inancılarındır. Bu bayraq. Bu bayraq da bizi bütövləşdirən. O bayraq da Türkiyə cəmiyyətini bütöv saxlayan. O bütün hər yerdə baxarsan, mənim mən 4 park salmışam, balaca-balaca. Azərbaycanda hər bir Azərbaycan türkü bayraqları qoşa dalğalanır. O adam onun ictimai faydalı, bax bu ictimai faydalı əməkdir. İctimai faydalı əmək. 4 yerdə o bayraqlar, həm də biri İsmailidadır, Qubadadır, biri deməli Xətaydadır, biri nə deyək, planlaşdırırıq. İkisi Xətaydadır. Mənim işlədiyim poliklinik nəyətindədir. Bir də yolunu çıxır, baxarsın ona. Bu ictimai faydalılıq budur. Amma bu adam heç bir ifadəsində ifadə azadlığı, əməl azadlığı ola bilməz ki, mən bir adamın boğazını kəsim və hətta bayrağı yolda kəsim. Bu əməl azadlığı şu, ifadə azadlığı ifadə eləyərəm. Məsələn, bu bayrağı sevmirəm, rəngi xoşuma gəlmir. İfadə eləyərsən, bunu müzakirə eləyə bilərik. Amma sosial şəbəkədə də mən əksər müzakirə müşahidə elədiyim nə idi? Mütləq əksəriyyət bir mənalı şəkildə qınayır və çox ağır ittihamlarla qınayır və doğru eləyirlər. Deməli, bu artıq Türkiyə, Azərbaycan eyni bir millət, iki dövlət formulu oturuşub Azərbaycanda. Azərbaycan bayrağı nə qədər Azərbaycan xalqına müqəddəs və qutsaldırsa, Türkiyə bayrağı da o cümlədən bizə o dərəcədə qutsaldır. Bir başqa dəliqanın əlinə keçsək, onu diqqətcə doğrayardı. Amma hüquq məsələsi var. Hüquqda bu mühakimə olunmalıdır. Azərbaycan qanunvericiliyində bayrağa həqarətin maddəsi nədirsə, onun xuliqanlıqdır, ən azı xuliqanlıq var burada. Ən azı xuliqanlıq var. Və yaxud da onun arxasında duran qüvvə varmı görəsən? Onun içərisində Türk bayrağının nifrətin kökü hardandır görəsən? Və yaxud da bir söhbət dəydi ki, güya orada nəsə bunun xoşuna gəlməyən bir əməl sahibləri var, bayraq ordasılıb, ona görə yox. Onda o kişinin cəsarəti var isə, yerim onun birini hulqumu kəsərdir. Kəsərdir ki, bu əməlləri burada eləməyin. Ona görə də mən burada iki məsələ var. Türkiyə bayrağına dəyən bizlik deyil, bir, bizim bayrağa dəyən millətdən deyil, bu xalqdan deyil. Amma o tərəfində də, ikinci tərəfdə də hüquq var ki, hüquq onun cəzasını verməlidir və biz onun ciddi şəkildə araşdırılıb, daha dərinə gedən bir şeylərin izlərinin olmasından şübhə eləmirəm. Türkiyə bayrağına sadəcə olaraq yolun ortasında bu bayrağı o qədər həqarətli bir, agresiv bir formada çıxart cibinə kəsiyinə, bu artıq deməli nədir? Ola bilər ki, burada misyonerlər nə ola bilər? Türkiyənin Azərbaycan arasında bir görüş şübhə sala bilirik mi? Və yaxud Azərbaycanda Türkiyə bayrağını bir dələduz, bir xuliqan, bir əməli salih olmayan biri kəsdi, arxası ilə gələn Azərbaycan xalqının nümayəndəsi onu qaldırdı yerinə asmaq, qucaqlar özü. Bax, budur. Biz ikincisi bizik. Bu millətin
içərisində o adamlara yer olması yox da, mənə deyir ki, ən sərt formada cəza nə adısa onu verməlidir. Amma hüquqi baxımdan tövsif olunmadı, çünki 30 sutka həbs verdilər. Xuliqanlıq maddəsi ilə olur da? Deyəsən polisə müqavimətlə verirlər. Yəni, polis orada nə polisə müqavimət yoxdur orada, bayrağı kəsimsən sən. Çünki onun açıqlamasından sonra... Yəni hüquqda mən bilmirəm, onu yanlış deyirəm. Çox, bax, məsələ elə hallarda hansı maddələr tətbiq oluna bilər. Ola bilər sonra polisə də müqavimət göstərib, bu ikinci. Bəlkə də işləri rahatlamaq üçün eləyiblər ki, elə ən yaxşı, bizi tutmaq üçün ən yaxşı yollardan biri polisə müqavimət göstərmək maddəsidir. Təşəkkür edirəm Zəlim xan bəy. Deməli, izləyicilərimizdən xahiş edirik yayınımızı maksimum bəyənsinlər, paylaşsınlar. Maraqlı rəylər gəlməkdədir. Ümumiyyətlə, sizə Əli Əliyev adında bir izləyicimiz sual verir ki, bizim hakimiyyətin ideologiyası nə üzərində qurulur və ümumiyyətlə, varmı Zərim Xan bəy? Yoxdur. Mən hətta onu yazmışam. Yeni Ucan Partiyası qurultay ərəfəsində Yeni Ucan Partiyası ideologiyasız partiyası. İdeologiyası yoxdur. Sadəcə ola bilər, yazıla bilər, Quran ayəsi kimi bir şeylər yaza da bilərlər. Amma biz bütün olaraq konstitusiyamızda sosial dövlətik. Daha çox sosial dövlətin tələblərinə uyğun olaraq da siyasətimiz elə qurulmalıdır. Və biz orada millətlərin azadlığı, xalqların azadlığı, din məsələsində mötədil yanaşmalar, hər bir xalqın firavan şəkildə Azərbaycanda yaşaması haqqını tanıyaraq, eyni zamanda bir sosial rifahı ən vacib məsələlərdən, milli təhlükəsizliyi ən vacib məsələlərdən biri hesab edirik. Ona görə də bizim indiki hakimiyyətdə ideoloji cəhətdən çox ciddi boşluqların olduğunu görürəm mən. Hətta mən yapın qurultayı ərəfəsində bir çıxışım da olmuşdu ki, yap birinci kifayət qədər bu adın özü mənfi asasiyası yaradır. Kifayət qədər, məsələn, bir götürək, bu qədər korrupsiyadan, bu qədər rüşvətdən, bu qədər qanunsuzluqdan daşıyırsa, hakim partiyadırsa bu məsuliyyət daşıyır. Adın dəyişməli idi. Nisbətən daha canlı bir qurultay olmalı idi, amma bir növ elə bil ki, qocaları yığdılar, Köhnə Sovet Komünist Partiyası biri oxudu, o birilər də alqışdırdılar, bitdi məsələ. Elə olmalı deyildi. Ola bilər mənim gələcəkdə məsələ Yeni Ucan Partiyasının adının dəyişməsi və yeniləşməsini proqnozlaşdırırım. Sizcə bunu iqtidarda mı eləyəcəklər, yoxsa müxalifətdən mi? Hər halda qalsalar elə eləyəcəklər, müxalifətdə olsa bağlanacaq, bu partiya olmayacaqdır. O məsələ müxalifəti getdisə bu partiya bitdi. Dağılacağını deyirsiniz. Dağılacaq əlbəttə, onun içərisində partiyalar, ağıllı adamlar, məsələn, yap deyəndə biz bütün hamısı dəli yığıncağı deyə bilmərik. Kifayət qədər doğrudan... Onların qurucuları da kifayət qədər ağıllı adamlar var, amma bir müddət keçəndən sonra onlar özləri də yavaş-yavaş ələnməyə başlayıblar. Yəni, bir şeylə zaman o ideoloji cəhətdən söykənəcək yer millət deyil. Məsələn, söykənəcək ki, Məhəmməd Əmin Əfsadə olacağı təqdirdə, demirəm Elçi bəy indiki çağdaşsam bunlar üçün də, Məhəmməd Əmin Əfsadə olacağı halda biz ideya siyasi varislik prinsipini götürsəydik, bu savadçılıq, bu hakim komandanın əsas ideoloji xətti olmalıydı. Gerçək belə baxanda, bizim konstitusiyamızda, anayasamızda, müstəqillik haqqında, konstitusiya aktında Azərbaycan Xalq Cümhuriyyətinin ideya siyasi varisidir. Bu ifadə yazılıb orada. Doğru mu? Onda deməli bizim başqa bir... Amma eyni zamanda o deformasiya quruyur. Məhəmməd Əmir Əsudadənin yeri ən yüksək yerlərdir. Könüllərdir. Təbii ki, bir könüllərimiz də var. Bu populist biraz da belə bir şey deyir, şuarçılıq olmasın. Bu millətin könülündədir, qəlbindədir. Sosial şəbəkə hər bir şey, sağ sol hamı yazdı ondan dünən. Hər zaman da yazırlar, hər zaman da yazacaqlar. Ona görə ki, o bir nəinki Azərbaycana, Türk və müsəlman dünyasına bir işıq salan yol xəritəsinin müəllifidir. Komandası ilə bir yerdə. Amma bu, biz hakimiyyəti təbii ki, bax, o dediyiz ki, müxalifətdə mi, iqtidarda mı? Biz nəhayət hakimiyyətin nə zamansa, dinç demokratik qaydada, mən dediyim formul, dönə-dönə onun üzərinə qayıdıram, dinç demokratik qaydada dəyişmə yollarını tapmaqdır. Onunla təməli qütblər arasında etimad mühitinin yaradılmasıdır. Yəni, bu, bundan gedir. Əgər bir dəfə bu hakimiyyət bilməlidir ki, dünənləri Gürcüstanda prezident Margvelaşvili idi. İndi sadəcə olaraq öz şeylə məşğuldur. Və hətta deyə Türkiyənin siyasi tarixinə baxaq da, Abdullah Gül hardadır, ondan sonra əvvəlki olan Tansu Çinlər, digərləri normal həyatlarını yaşayırlar. Yəni, biz baş nazir, prezidentlik bunlar şərəfli bir şeylərdir ki, millətə xidmət eləyirsə və sonra millətin içində gedirsə. Qaydası budur onun. Biz tiranlaşmaq və avtoritarlaşma meyillərdən uzaqlaşmalıyıq. Yəni, Azərbaycan hamı düşünməlidir ki, hakimiyyət dəyişən olmalıdır.
Hakimiyyət ciddi rəqabətin nəticəsində olmalıdır. Hakimiyyətə gələn xalqın iradəsinin daşıyıcısı olmalıdır. Və onda bazarımızın cəmiyyəti rahat olacaqlar. Siyasi mübarizə gedəcək. Parlamentda bir nəfər fraksiya yoxdur. Parlament fraksiyaların döyüşü olmalıdır. Ayrı-ayrı sosial, sol layihələr ola bilər, sağ layihələr ola bilər, müxtəlif digər cərəyanlar ola bilər ki, fraksiyalarını qura bilərlər. Bunlar arasında rəqabət gedə bilər. Parlament bu mübarizələrin nəticəsi olaraq daha dolğun qanunların qəbul olunması və qanunların icrasını nəzarət mexanizmi ilə özlərinə götürməlidir. Və onda bu cəmiyyət inkişaf edəcək. Onda cəmiyyətləşmə, dövlətləşmə, millətləşmə prosesinin təməli oradadır. Bu şeylə bu düsturu tapmalıyıq. Bu düstur var. Yəni biz indi özə deyirik ki, tənəzzüldür, özə deyirik ki, ümid yoxdur. Yəni daha çox deyilən. Onda nə mübarizə aparırsan yaxşı? Başı divara vurmaqla da məsələ həll olmur. Deməli, dili şirin formada işə salıb masanı da göstərmək lazımdır. Bu masa, bu qafalar, qafalarımız xeyrə işləməlidir. Qafalarımızı qorumalıyıq. Dilimizi qorumalıyıq. Bunlar xeyrə işləməlidir. Əl-ələ verək. Mən ümid eləyirəm ki, gec tezi dövlət başçısından siyasi partiyalar arasında dialoq dediyimiz məsələ baş tutacaqdır. Və bunu Azərbaycan ümid edirsiniz bunu. Ümid eləyirəm ona. Mən onu ümid eləyirəm. Məsələn, baş verən proseslər, alt yapıda gedən bir şeylər, bir sıra hazırlıqlar bunu deməyə əsas verir ki, bir çox ehtiyatlı bir yol xəritəsi, bir açılım şeyi var. Amma bu tərəfdən də təbii ki, bir müqamət var. Bu tərəfdən də həbslərdir, bu tərəfdən də Əl-Əliyevin həbsidir, bu tərəfdən o biri bloger var, nədir onun adı, Aslanbəylidir, nədir? Qurban Məmmədovun yanında olan, onun həbsidir. Bunlar olmamalıdırlar və bunlara biraz amma indi hası cərəyən eləyir bunlar? Hası xətti görəsən, bir xət var mı Azərbaycanda? Bunlar da bir düşünləsi mövzulardır. Biz yəni bir şey addım attıqsa təbii ki, o mənim hüququ məsuliyyətdə tamamilə azad eləmir. Xoş bir görünürlər, mən də hüququ pozaramsa cəzamı alacağım. Bir mənalı belə olmalıdır. Mənim statusum filan bunu qoruyucu ola bilməz. Mən yəni hüququn aliliyi məsələsini önə gətirməyin yolları da yenə dilimizdə başımızın millətin nəfinə işləməsindən keçir. Bu iki dənə alətimizi biz oraya yönəltməliyik. Ruhumuz da onunla bir yerdə masanın üstünə gəlməlidir. Niyyətimizin saflığı masanın üstünə gəlməlidir. Bu cərəyan məsələ biz dedik, rəqabət var bizə qarşı, əleyhinə olanlar da var, filanlar var. O dediyim ki, o qafadır. O qafa çox dərinə gedə bilmir. Eyni zamanda bunu dəstəkləyən qüvvələr var. Bunu dəstəkləyən partiyalar da var. Bunu dəstəkləyən ictimai fikir adamları var. Bu proses müzakirə olunursa, müzakirədə tənqid də olacaq. Təqdir də ola bilər. Normaldır. Əsas odur ki, bir ideya var. Bu ideyanı təkmilləşdirmək, bu ideyanı həyata vəsiyə qazandırmaq lazımdır. Yenə deyirəm, ola bilir, etimad hökuməti qurula bilməz və razılaşa gəlib bu hökumətin özünü müəyyən deməli, rekonstruksiya deyək, eləyərək işlək bir mexanizmə çevirə bilərik. Hər halda bura çatışmayan, bu iqtidarın mətbəxində çatışmayan milli ruh daşıyıcılarıdır. Bunlar çatışmır. Və ən ciddi küsur da oradadır. Bu, son olaraq deyim istəyirəm Zəlimxan bəy sizə, bu milli adamların olmamağı dediyiniz o yerlərdə bu müzakirələrin nəticələrini nə qədər hasil eləməyə yönələk addımlar ola bilər? Yox, mən kateqorik inkar eləmirəm bəy. Orada kifayət qədər, məsələ, parlamentin özü olsun, kifayət qədər normal səviyyəli insanlar da var. Hətta oliqarx olsa da onun qafası işləyir. Yəni, o milliyyətçi də ola bilər. Amma deyək ki, onun seçim xətti fərqlidir. Hökumətin özü olsun, prezidentin çevrəsində olsun, gənclər var. Onlar biraz yol xəritəsini vermək lazımdır. Onda baxacaqsan ki, fərqli bir şeylər əmələ gələ bilər. Yəni, resursumuz bu görünən məmurlar və yaxud da bizə bilək ki, çox şişman görünənlərdən ibarət deyil. O hakimiyyətin içərisində də kifayət qədər, belə baxsan, alt yapıda kifayət qədər normal, təcrübəli kadrlar var. O kadrlar millidirlər həm də. Amma eyni zamanda orada deyək ki, o dolanması üçün oradadır. Onu danışmaq deyil. Danışmaq bizim siyasətçilərin peşəsidir, yazarların peşəsidir. Onlar başdan aşağı işləri ilə məşğul olurlar. Deməli, bu iş qanun eləyir, eləmir ayrı məsələdir. O siyasi qütblərin, siyasi yönetənlərin işidir. Məsuliyyət bizim üzərimizə düşür. Məsuliyyət hakimiyyətin üzərinə düşür. Məsuliyyət yapın rəhbərinin üzərinə düşür. Bizim partiyaların rəhbərlərinin üzərinə düşür. Təşəkkür edirəm Zəlimxan bəy. Son olaraq çatdırmaq istədiyiniz məqamlar varsa. Sizə uğurlar arzu edirəm. Vallahi millətimizi qorusun. Yəni sadəcə bu nədir? Bu dediklərimizin hamısı
düşdüyümüz vəziyyəti doğru dəyərləndirmək, insanlarımızı yönəltməkdir. Hakimiyyəti əzilən kütlə ki var, protest edirlər orada, burada, Elman Nəsurovun deyimiz, o qızmış kütlə ki var. Onların enerjisini almaq və onların deməli sosial çağırışlarına cavab vermək lazımdır. Onların çağırışına hökmən cavab vermək lazımdır. Məsələn, onun qiymətini salın aşağı. Qazilərimizin avtoritetini qaldırın yuxarı. Şəhid ailələri öz yerində, təbii ki, bunlar belədir. Veteranlar ayrı, ikinci dünya müharibəsi olsun, o veteranların öz yerləri var, onların yerində müəyyən edib. Biz o nəsillər arası loyal varislik məsələsini qorunma mexanizmində buradan keçirir. Əgər biz qazimiz şikayətçisi olmamalıdır. Qazimiz şikayətçisi olanda məmurun baş aşağı keçməlidir. Qazi şikayətçi ola bilməz, bəyim. Qazi bu cəmiyyətdə gəlib, yəni şəhidliyin bir adından dönübsə, niyə şikayətçi olmalıdır? Niyə bunun haqqını yeməlidirlər? O məmuru o dəqiqə deyək ki, belə fərqli bir formada cəzalandırmaq da ola bilər. Ona görə də biz elə top millətimizə də bir çağrımız olur ki, bu danışdığımız qütb məsələsi deyil, danışdığımız mərkəzçi bir mövqedir. Siyasiləşsinlər, siyasi partiyaları gəlsinlər, təşkilatlansınlar. Bütün hallarda hamı bilsin ki, təşkilatlanmamış toplum Qazaxıstandakı kimi olur və onu birdən bir dəstə başına ip salıb yönləndirir başqa tərəfə. Və üçüncü bir güvəndə maraqları orada təmin olunur. Ona görə də biz təşkilatlanmalıyıq. Nə qədər ciddi təşkilatlana bilsək, Azərbaycanda ehtimal olunan və yaxud da hazırlanan ola bilər ki, o cür ssenarilərin Azərbaycanda yeri olmaz. Təşəkkür edirəm bir daha dəvətinizi qəbul etdiyiniz üçün maraqlı müsahibə üçün sağ olun. Sağ olun. Əziz izləyicilərimiz, yayımızı yenidən maksimum bəyənməyə, paylaşmağı və kanalımıza abunə olmağı unutmamağınızı sizdən xahiş edirik. Növbəti Xalqla Bir Arada verilişinin efir vaxtının sonuna gəldik. Salamat qalın, inşallah görüşərik. Sağ olun. Sağ olun.